Vətən müharibəsində Azərbaycan böyük qələbə, zəfər qazandı. 30 ilə yaxın işğal altında olan müqəddəs Şuşamız, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı nəhayət ki işğaldan azad olundu. Bəs Vətən müharibəsində qazandığımız bu qələbəmizə əsas amil və ya bu qələbəmizin əsas memarı kimdir? Paytaxt sakinləri sualımızı bu cür cavablandırdılar. Əsl vətənpərvər olanlarımız cəfədə öz canlarından, qanlarından keçib vətən torpaqlarını xilas eləməkdir. Amma paralel olaraq biz özümüz görürdük ki, çoxlarının, böyük minlərlə adamların bacara bilmədiyi bir çətinliyi bizim möhtərəm Ali Baş Komandanımız İlham Əliyev boynuna götürür. Bu, hər bir saat Azərbaycanda elə bir adam tapılmaz ki, ikinci bir adam göstərsin ki, o da belə bacarardı. İlham Əliyev o diplomatik sahədə, o mürəkkəb suallara, o xarici jurnalistlərin böyük hücumları deyərdim mən ona, o da ateş idi. O ateşlər necə qabağını alırdı, necə gözəl onları otuzurdu yerində, o böyük dövlətlərə çatdırırdı ki, siz adi bir xalqla, adi bir dövlətlə yox, Azərbaycanla döyüşürsünüz. Əsas memarı təbii ki, Azərbaycan əsgəri. Türkiyədir, Pakistandır, mənəvi dəstək ola bilirlər. Amma əsas döyüşən qüvvə bizim əsgərlər olub. Şəhid verən də bizim əsgərlər olub, qanı tökən də bizim əsgərlər olub. Yəni, qan bahasına itirmişdik, qan bahasına da aldıq. Prezidentimizin sayəsində olduq, Ali Baş Komandan. Çox kömək oldu, çox. Ona inanırdım ki, eləyəcək qələbəni. Çox gözəl. Allah ona can sahib olsun, Allah şəhidlərimizə rəhmət eləsin. İlham Əliyev. Fəxr edirəm öz ordumla, öz prezidentlə, sağ olsun. Deyirlər, şəhidlər ölmür. Ancaq ki, nə qədər də olmasa da, indi 5 dənə balası qalan var orada, 3 dənə balası qalan var. Buna görə mən baş ayıram onların qabağında. Birinci qələbənin memarı xalqdır əsas. Təbii ki, xalqın başında duran prezidentdir. Və Allah şəhidlərimizə rəhmət eləsin. Hər birinin özünün rolu oldu burada, kifayət qədər yüksək səviyyədə. Təbii ki, xalqın rolu, prezidentin rəhbərliyi və şəhidlərimizin şücaəti. Qələbəmizin əsas memarı başda Ali Baş Komandan olmaqla möhtərəm prezidentimiz və sözsüz ki, ordumuz. Xalqımız da sözsüz ki, o ordunu, Ali Baş Komandanı dəstəkləmənə ona daha da güc verirdi. Sözsüz ki, ordumuza da xalqımızın özünün belə aparmağı, yəni heç nədən çəkinməməyi, bir baxmayaraq ki, düşmən şəhərlərimizə baxmayaraq ki, atırdı raketlərin. Xalqımız da möhkəm iradə göstərdi, diyandı və bu da bizim ordumuza qüvvət verdi sözsüz. Və həbbəttə ki, burada bizim qardaşlarımız, türk qardaşlarımızın bizim yanımızda olması həm Ali Baş Komandana, həm xalqımıza, həm ordumuza da onu da biz həmişə qeyd eləmək ki, böyük dəstək oldu. Bunların hamısının cəmi bizim qələbəmizi gətirib verdi. Xalqın birliyidir. Bir də əlbəttə ki, prezidentimizin bizim üzərimizdə olmasıdır. Ordu, həm xalq birliyi, həm də prezidentimizin yəni, gücü. Necə prezidentimiz deyir, bir böyük yumruq kimi birləşib bu müharibəni udmuşuq. Cənab prezidentimiz İlham Əliyevin dəstəyi sayəsində bu müharibədə qalib gəldi. Yəni, həmçinin xalqımızın özünə inanır, özünə, yəni, əskərlərimizin rəşadəti sayəsində biz müharibədə qalib gəldi. Yəni, qardaş ölkə Türkiyənin də köməyi, həmçinin Pakistanın qardaş ölkənin köməyi sayəsində biz müharibədə qalib gəldi. İnşallah ki, torpaqlarımız da sağ-salamat məcburi köçkünlərimiz də qayıdır öz torpaqlarına və orada inşallah bütün bayramlarımızı, xoş günlərimizi orada qeyd edəyərik. Azərbaycan dövləti, Azərbaycan ordusu, Azərbaycan xalqı. Çünki yekdillik oldu, bu vətən müharibəsində biz 44 gün qələbə çaldıq. Bu qələbəni daha da möhkəmləndirmək üçün daha da ağıllı hərəkət eləmək lazımdır. Və erməniləri də əhliləşdirməliyik ki, bir də Azərbaycan xalqına qarşı, bəşəriyyətə qarşı daş atmasınlar.